Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan-Ermənistan dövlət sərhədinin Kəlbəcər rayonu istiqamətində yanvarın 11-i günorta saatlarında Ermənistan silahlı qüvvələrinin törətdiyi təxribat nəticəsində hərbi qulluqçumuz, müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu əskər Nəzərov Ayaz Azəroğlu şəhid olub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Müdafiə Nazirliyinin rəhbərliyi şəhid olan hərbi qulluqçunun ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlıq verir və səbir diləyir. Azərbaycan ordusunun bölmələri tərəfindən görülən müvafiq tədbirlər nəticəsində qarşı tərəf susdurulub. Baş verən gərginliyə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür deyə Müdafiə Nazirliyindən bildirilib. Ləğv edilmiş kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstəyi Fondunun sabiq icraçı direktoru Vüqar Səfərlinin barəsində olan hökmdən verilən apellyasiya şikayətinin detalları məlum olub. Onun şikayətində KİVDF-nin həqiqətən mətbuat prospektində yerləşən binada icarəçi kimi fəaliyyət göstərdiyi bildirilib. Qeyd olunub ki, fondla icarəyə verən arasında bağlanan rəsmi müqavilələr mövcuddur. Həmin müqavilələr üzrə ödəniş sənədləri də cinayət işinin materiallarına əlavə edilib. Şikayətdə bildirilir ki, Vüqar Səfərli tərəfindən ödənilmiş icarə haqqı üzrə hər hansı məbləğ mənimsənilməyib. Eyni zamanda apellyasiya şikayətində icarə haqqının bazar qiymətlərindən artıq olub-olmamasının müəyyən edilməsi üçün ekspertizanında təyin edilməsi tələb olunub. Müdafiə tərəfi həmçinin apellyasiya şikayətində jurnalistlər üçün inşa edilən binaların tikintisi zamanı yol verilən qanunazid əməllər nəticəsində dövlətə məxsus 16.928.086 manat məbləğində pul vəsaitinin talanması epizodu üzrə aparılan məhkəmə istintaqından narazı olduğunu qeyd edib. Həmin epizod üzrə Vüqar Səfərlinin əməlində talanma cinayətinin tərkibini yaradan heç bir fakt yoxdur. Həmçinin qeyd olunmalıdır ki, tikinti üzrə ziyan Vüqar Səfərli tərəfindən deyil, Ədalət Vəliyev tərəfindən ödənilib. Qeyd edək ki, Ədalət Vəliyev Əli Həsənovun bacanağıdır. Belə ki, Ədalət Vəliyev Portos MMC-yə vəzifəyə münasibətdə formal bir şəxs olması bildirilsə də, 36 milyon manat dəyərində olan əmlakı ziyanın əvəzini ödəmək üçün təqdim edib. Həmçinin iş materiallarından görünür ki, Portos MMC Əli Həsənovun oğlu Şamxal Həsənova məxsus olub. Tikintinin əvvəldən axıra qədər aparılmasında bütün göstərişlər Əli Həsənov tərəfindən verilib. Vüqar Səfərli Əli Həsənovun göstərişlərini mübahisələşdirmək iqtidarında olmayıb. Şikayətdə qeyd olunub ki, bu epizod üzrə Vüqar Səfərli günahkar deyil. Onun barəsində bəraət hökmünün çıxarılması istənilib. Qeyd edək ki, Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Vüqar Səfərli cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə 10 il 6 ay müddətinə azadlıqdan məhrum olunub. Müdafiə Nazirliyi əhaliyə çağırış edib. Azərbaycan ordusunun bölmələri istismar müddəti başa çatmış və istifadəyə yararsız olan döyüş sursatlarının Seyfəli poligonunda utilizasiyasını davam etdirir. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Aparılan partlayış işləri ilə əlaqədar bir daha əhalini təşvişə düşməməyə çağırır və bildiririk ki, narahatlığa heç bir əsas yoxdur deyə məlumatda qeyd olunub. Bakı şəhəri 9 nömrəli tam orta məktəbin direktorunun şagirdlərlə uyğun olmayan davranışının əks olunduğu video görüntü ilə bağlı Bakı şəhəri üzrə təhsil idarəsi tərəfindən aparılan araşdırmanın nəticələrinə əsasən məktəbin direktoru Ziniyyət Əhmədovaya müəllimlərin etik davranış qaydalarının tələblərini pozduğunu nəzərə alaraq əmək fəaliyyətində yol verdiyi nöqsanlara görə sonuncu xəbərdarlıqla şiddətli töhmət verilib. Bu barədə təhsil idarəsindən məlumat verilib. Qeyd olunub ki, yanvarın 7-sində Təhsil Nazirliyi yanında İctimai Şuranın sədri və Bakı şəhəri üzrə təhsil idarəsinin nümayəndələri də məktəbdə olub. Məktəb direktoru tərəfindən uyğunsuz davranış sərgiləmiş şagirdlər və məktəb rəhbərliyi ilə söhbət aparılıb. Məktəbin müəllimin fəaliyyətinə uyğun olmayan hallara qarşı qanunvericiliyin tələbləri çərçivəsində müvafiq tədbirlərin görülməsi hər zaman diqqət mərkəzində saxlanılır deyə vurğulanıb.
Bakı Ağır Cinayetler Məhkəməsində Azərxalça Açıq Səhəmdar Cəmiyyətinin İdarə Heyətinin sabiq sədri ev dustaqlığında vəfat edən Vidadi Muradovun cinayət işi üzrə məhkəmə istintaqı başa çatıb. Hakim Əfqan Hacıyevin sədrliyi ilə keçirilən prosesdə dövlət ittihamçısı Vüqar Quliyev çıxış edib. Prokuror çıxışında təqsirləndirilən şəxsin barəsində irəli sürülən ittihamların sübut və dəlillərlə həmçinin aparılan ekspertizalarla təsdiq edildiyini deyib. O, Muradova verilmiş maddələrlə onun təqsirli bilinməsini təklif edib. Dövlət ittihamçısı söyləyib ki, Muradov məhkəmə istintaqı dövründə vəfat etdiyi üçün ona cəza təyin edilməməlidir. Qeyd olunub ki, İqtisadiyyat Nazirliyinin Dövlət Vergi Xidmətindən verilmiş 640.922 manat məbləğində mülki iddianın ödənilməsi təmin edilməlidir. Prokuror bildirib ki, mərhum Muradovun Yasamal rayonu İnşaatçılar prospektində yerləşən 14 saylı evin 5 nömrəli mənzilinin üzərinə qoyulmuş həbs götürülməlidir. Üzərinə həbs qoyulan və müsadirə edilən digər əmlaklar isə dəymiş ziyanın ödənilməsinə yönəldilməlidir. Prosesdə zərər çəkmiş qismində tanınan İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin nümayəndəsi cinayət əməli nəticəsində təqsirləndirilən şəxs tərəfindən vurulan 640.922 manat məbləğində maddi ziyanın dövlət büdcəsinə ödənilməsinə, həmçinin Binəqədi rayon məhkəməsinin qərarları ilə 19.144.554 manat məbləğində əmlaklar və 11.442.490 manat məbləğində olan səhm paylarının aktivlərinin satışından əldə olunan gəlirlər vergi orqanlarına ödənilməsini xahiş edib. Təqsirləndirilən şəxsin vəkili müdafiə çıxışı üçün vaxt istəyib. Növbəti proses yanvarın 18-nə təyin olunub. Daxili İşlər Nazirliyi Bakıda az təminatlı ailələri təhqir edərək küçədə yüksək sürətlə hərəkət edən Galinwagen sürücüsü ilə bağlı araşdırmalara başlayıb. Trendə istinadla xəbər verir ki, Nazirliyin mətbuat xidmətinin şöbə rəisi polis mayoru Elşad Hacıyev bu barədə məlumat verib. O bildirib ki, hazırda həmin avtomobilin müəyyən edilərək saxlanılması ilə bağlı araşdırmalar aparılır. Araşdırmalardan sonra sürücü barədə qanuna müvafiq qaydada tədbir görüləcək. Xatırladaq ki, sosial şəbəkələrdə Bakıda Galinwagen idarə edən şəxsin Təminatlı ailələri təhqir etməsi barədə video yayılıb. Sürətlə avtomobil idarə edən şəxs ətrafdakılara təhqir edici ifadələr işlədib. Görüntülərdə həmin şəxsin təhlükəsizlik kəmərindən istifadə etmədiyi və avtomobili yüksək sürətlə idarə etdiyi görünür. Yetim kasıb! Mən, bax, zaftır gəlimi abidə duran adamlar. Bağlışın! Mən Bayrov Samir İmdadoğlu, bugün sosial şəbəkələrdə yayılmış videoyla bağlı müraciət edirəm. Qeyd etmək istəyirəm ki, videoda bizim xalqa, xüsusilə deyək ki, orada kasıb təbəqəyə toxunulmuş sözlər olub. Ona görə ümumiyyətlə xalqımızdan üzr istəyirəm. Elə bir məqsəd olunmamışdı. Maşın mənə məxsus deyildir. Video qısa olaraq paylanılıb. Təşəkkür edirəm bir daha da üzr xahımı qəbul edəsiniz. Nikol ümidlənməsin. Qarabağ Azərbaycandır. KTMT Ermənistanın ərazi iddialarını heç vaxt dəstəkləməyəcək. Qarabağ Azərbaycandır. Rusiya Azərbaycanın ərazi bütövlüyünü tanıyır. Beynəlxalq birlik də bu fikirdədir. Bunu Rusiyalı hərbi ekspert İqor Karatçenko deyib. KTMT-nin baş katibi Stanislav Zas dəfələrlə deyib ki, nə 44 günlük müharibə, nə də Azərbaycan-Ermənistan sərhədində baş verən hadisələr zamanı təşkilatın müdaxiləsi üçün heç bir səbəb olmayıb. Yeri gəlmişkən, əgər Nikol Paşinyan Tokayevin yerində olsaydı, onu heç kim xilas etməyəcəkdi. Çünki prinsipial fərq var. O, KTMT ölkələrinin liderləri üçün yaddı. Hazırda Paşinyan rol oynayır, hansısa dividendləri əldə etməyə çalışır deyə o qeyd edib. Ekspertin sözlərinə görə, Ermənistan İngiliz bayrağı siyasətini yürüdür. Bununla da oponentlərinin onsuz da zəif olan inamını itirir. Ermənistan hər zaman gah Amerika Birləşmiş Ştatları, gah Fransa, gah İran, gah da KTMT-yə ümidlənir. Özü heç nəyə qadir deyil. Ermənilər ya öz ölkələri daxilində nəsə etsinlər, ya da Fransaya gedib orada öz fransız artsaxını yaratsınlar. Təbii ki, əgər Fransanın xüsusi xidmət orqanları və prezidenti buna imkan verərsə, biz isə bu cəhdlərin nə ilə nəticələnəcəyini müşahidə edəcəyik, deyə Karatçenko vurğuluyor.
Türk Dövlətləri Təşkilatı Xarici İşlər Nazirləri Şurasının Qazaxıstanda baş verən son hadisələrlə bağlı növbədən kənar iclası başa çatıb. Türkiyə Xarici İşlər Naziri Mövlud Çavuşoğlunun sədirliyi ilə keçirilən iclasda Qazaxıstanın baş nazirinin müavini və Xarici İşlər Naziri Muxtar Tileuberdi, Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov, Qırğızıstanın Xarici İşlər Naziri Ruslan Kazarbakov, Özbekistanın Xarici İşlər Naziri Abdulaziz Kamilov, Türkmenistanın baş nazirinin müavini və Xarici İşlər Naziri Rashid Meredov, Macaristanın Xarici İşlər və Ticaret Naziri Peter Siarto və Türk Dövlətləri Təşkilatının baş katibi Bağdad Amreyev çıxış ediblər. İclasın sonunda Türk Dövlətləri Təşkilatı Xarici İşlər Nazirləri Şurasının adından bəyanat qəbul olunub. Bəyanatda Qazaxıstanda baş verən hadisələrdə həyatını itirənlərə başsağlığı deyilib və yaralananların tezliklə sağalması arzulanıb. Təşkilatın üzvü olan Qazaxıstana və onun qardaş xalqına güclü dəstək və həmrəylik bir daha təsdiqlənib. Qazaxıstan hökumətinin konstitusiya quruluşunu devirməyə yönəlmiş terrorçulara, ekstremistlərə və cinayətkarlara qarşı həyata keçirdiyi antiterror əməliyyatları dəstəklənib. Eyni zamanda Türk dünyasına baxış 2040 sənədinin milli və beynəlxalq çağırışlar qarşısında koordinasiya, əməkdaşlıq və qarşılıqlı yardım üçün bələdçi olduğuna diqqətlə çəkilib. Təşkilat hazırki böhrandan çıxmaq üçün lazım gələrsə, Qazaxıstan xalqını və hökumətini dəstəkləməyə hazır olduğunu bir daha təsdiqləyib. Habelə, Qazaxıstan Prezidenti Kasım Jomart Tokayevin qardaş Qazaxıstan xalqının güzaranının və rifahının daha da yüksəlişinə yönəlmiş islahat gündəliyi dəstəklənib. Türk Dövlətləri Təşkilatının Xarici İşlər Nazirləri Şurası bu məsələdə sıx əməkdaşlığı və məsləhətləşmələri davam etdirməyi qərara alıblar. Qeyd edək ki, iclas video konfrans formatında keçirilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, yanvarın 12-sində Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 3-5, gündüz 7-9 dərəcə, Bakıda gecə 3-5, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 763 mm civə sütunu, nisbi rütubət 70-80% təşkil edəcək. Azərbaycanın rayonlarında yanvarın 12-sində hava əsasən yağmursuz keçəcək, lakin axşam bəzi qərb rayonlarında yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Gecə və səhər saatlarında duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1-6, gündüz 8-13 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 3-8 dərəcə isti olacaq. Bakıda və Abşeron yarımadasında yanvarın 13-ü axşam saatlarından yağış yağacağı, 14-ündə sulu qara, Bakı şəhərinin nisbətən yüksək ərazilərində isə qara keçəcəyi gözlənilir. Yanvarın 13-ü gündüzdən Bakı və Abşeronda, eləcə də Kürçayı boyu ərazilərdə küləyin güclənəcəyi gözlənilir. Yanvarın 15-də cənub-qərb küləyinin güclənəcəyi ilə əlaqədar yüksək dağlıq ərazilərdə qar uçqunları təhlükəsi ehtimal olunur. Bu barədə Umeyra Tağıyeva məlumat verib. Yanvarın 13-ü axşam və 14-ündə havanın soyuması və güclü küləklə yanaşı, yanvarın 16-sına dək davam edən atmosfer təzyiqinin təzadlı qalxıb enməsi gözlənilir. Bu təsir effektini qısa müddət ərzində bir neçə dəfə 1000 metrlik yüksəkliyə qalxıb enmə nəticəsində yarana biləcək hisslə müqayisə edə bilərik. Bu səbəbdən xüsusən ürək-damar xəstəliklərindən əziyyət çəkən insanlara səhhətlərinə qarşı daha diqqətli olmaları tövsiyə olunur, deyə Tağıyeva vurğuluyor. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.